Hərbi Hava Qüvvələrinə məxsus hərbi hissədə yeni obyektlər istifadə verilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Nazirliyin rəhbər heyəti hərbi obyektlərin açılışında iştirak edib. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov ərazidəki 2 mərtəbəli qərargah binası, əskər yataqxanası, sinif otaqları, ambarlar, sıra meydanı, nəzarət buraxılış məntəqəsi, eləcə də digər xidməti və inzibati obyektlərdə görülən işlərin keyfiyyəti ilə tanış olub. Tikintisi davam edən digər obyektlərə də baxış keçirən Müdafiə Naziri işlərin keyfiyyətli başa çatdırılması ilə əlaqədar müvafiq tapşırıqlar verib. Dağlıq